olan Nazim Suleymanovdur. Naziməm siz də bizimlə birlikdə stadiyonda Bakı ilə Andranın bu oyununu izlədiniz və oyun haqqında sizin fikirləriniz. Əvvəla mən sizi və tamaşaçıları salamlayıram. Və istəyirəm ki, futbol azərkeşlərini təbrik edim Azərbaycan çempionatının açılışı münasibəti ilə. Və bu oyun Neftçi və Kəpaz komandası çempionatın ilk turu həmişə çətin olur hər bir komanda üçün hər bir komanda çempionatda da ə, tam hazır deyil 100%. Amma görürsüz ki, futbol oyunu elədir ki, səhv oyundur. Futbolda kim çox səhv etdi və rəqib ondan istifadə edəbildisə, bu ə, deməli üstünlüyü onda olur və qələbə qazanır. Təəssüflər olsun, bu günləri səhvlər doldu, amma gol epizodlarından istifadə edə bilmədilər. Ə, bilirsiniz ki, Neftçi Yaxşı komandadır. Həm də 70-ci dəqiqədən sonra üstünlük yollardaydı, sayı üstünlüyü, amma ondan istifadə edə bilmədilər. Amma Gəncə isə mən kəpəş komandası deyərdim ki, yaxşı təsir bağışladı. Baxmırıq ki, 20 dəqiqə də azlıqda oynadılar. Ə, onlara da uğurlar arzulamaq lazımdır. İlk oyunda həmişə çətin olur çempionatının açılışı. Ona görə bu gərgin oyunda hesab açılmadı. Biz də ə, qollar görmədik, təəssüflər olsun. Amma biz istərdik ki, qollar da olsun və ə, hansı komanda görüşdə qələbə qazansın. Nazimə, 2 illik fasilədən sonra ə, Gəncə futbolunu yenidən yüksək elitada görmək ə, mənə gəlir ki, bizim hamımızı sevindirir çünki ə, Gəncə elə bir bölgəmizdir ki, Azərbaycan futboluna hər zaman çox istedadlı futbolçular bəxş edir. Ə, siz gözləirdinizmi? Gözləirdinizmi? Gəncənin Kəpəz komandasının qayıdışı bax belə alınar. Komanda ə, təbii ki, bu oyunda favorit Neftçi sayılırdı, amma ilk dəqiqələrdən Kəpəz elə gözəl oyun oynadı deyidilər ki, buna qədər təbii ki, birinci oyun haqqında bunu söyləmək olmaz, amma bizim gördüklərimizə əsaslanıb söyləyə bilərik ki, Kəpəz heç də e, elitaya e, yerini qorumaq üçün qayıtmayıb. Necə düşünürsüz? Yəni bu fikirlərlə razılaşmaq olarmı? Yox, bilirsiniz, e, fikirlər ayrı. Biz e, həm mütəxəssislər, həm də e, azarkeşlər e, fikirlər söyləyə bilərlər. Amma fakt odur ki, biz bu gün 90 dəqiqədə e, Kəpəzin yaxşı oynamağını da gördük və azlıqda olaraq hesabı saxlamaqda da gördük. Amma ə, siz deyirsiz Gəncə Gəncə bizim ə, respublikamızın ikinci şəhəridir və ə, o qədər istedadlı futbolçular Gəncədən çıxıb və mütləq ə, Gəncədə futbol çoxdan olmalı idi. Var idi da. Sadəcə bunu bu illəri bərpa etdilər, Vysshey Liqaya dəvət etdilər. Bu çox sevindiricidir. Biz inanırıq ki, Gəncə futbolu ə, yaşayacaq, yaşayır və oradan yaxşı istedadlı futbolçular çıxıb və milli komandaya yaxşı oyunçular tələb edib verə bilərlər. İnşallah təbii ki bu sizin işiniz üçün də çox vacibdir. Nazim müəllim sizə də uğurlar biz arzulayırıq. Və hazırda biz oyunun ən təhlükəli yadda qalan epizodlarını izləyirik. O oyunda mənə gəlir ki, ən diqqət çəkən məqamsa Kəpəzin meydanda azlıqda qalmasıdır. Sadə bir epizodda Şəhriyar Əliyev 2 dəfə bu, nadir halda görünə bilər futbolda. Hazırda 2 dəfə qarşısında sarı vərəqə gördü və yekunda bu iki sarı vərəqə qırmızı vərəqəy çöndü və o meydanı tərk etməli oldu. Sizcə ola bilsin ki, yenidən premyer liqaya qayıdışı futbolçuların bax bu oyunla bağlı birinci turda adlı-sanlı bir rəqiblə qarşı səfərdə oynaması əsəb və mənəvi cəhətdən gənc futbolçuya təsir elədi ki, o bucür başlanmaz məhətta deyərdim səhflərə yol verdi, yoxsa Yəni biz deyən ki, əgər ə, Şəhriyar Əliyev Ə, həm Bakı klubunda oynamış, sonra ə, Qarabağ klubuna keçmiş, sonra indi hal-hazırda Kəpəzdə debüt etdi. Ə, siz ə, o təcrübəli futbolçusunuz. Təcrübəli futbolçu gərək ə, belə imkanlardan maksimum istifadə edib həllən oynamamalıdır. Bu oyunu ə, deyək ki, axırıncı müdafiəçi oyunudur. Axırıncı müdafiəçi oyunu oxumalı, görməli və ə, topu həllən oynamaq Bu qaydalarda var ki, sarı vərəqədir. Və bu 2 dəfə sarı vərəqə alıb və meydanı tərk etdi. Komandanı azlıqda qoydu. Amma komanda bu e, azlığı da deyək ki, komanda hiss etdirmədi. Amma e, töksəm odur ki, e, o qırmızı vərəqələr futbolçular buna diqqət yetirməlidirlər. Sarı vərəqə almamalı və boş-boş e, o epizodlarda əllənə yox başla, ayaqla, gövdə ilə oynayıb ki, e, komandanı pis vəziyyətə qoymamaq